Gidelim, gidelim. Yönetelim, özür dilerim. Birleme konusunda bir tane halledelim. İki arma dedik. Dadan alalım, sağ ol. Aşıga dönün sağ ol. Bizim de bizi be. Birleme sağ ol. Bizi canım abi, biz ne zaman halledelim? Özün kişiyle canlısına aktarmadan da olduğuna bari. Я сам что должен сделать дальше. Vaziyetten buluşmak böyle düşünüyor. Askerler saat 6 tamamda demek 130. Hərbi hissə tərəfindən 130. Hərbi hissədən 709. Hərbi hissəyə əlində rekvazlar göndərmişlər demək 709. Hərbi hissəyə və mən müddətdə bizi mən bir valizi gecəldim, saat 10-a yarısıydı. Mən gəldim, mən bir təri oradan çıxıb gəldim hərbisiyə. Çünki belədir ki, mənim əsgərlərim var vədə, mən də orada olmalıyam. Rikaz əlində gəlir və deyir ki, siz tərksilah olunmalısınız. Ateş atmandan sonra? Bəli, bəli, səhər gecdəndən bunlar demək ki, bir tank, bir BMP. Tanrı korpsuda. Və sonra deyirlər, o qaçıbdır, gedir. Sonra qaçmalı belədir ki, artilleriya. Düzələ bir başqa aşıq var idi ki, orada hər tərəfdən demək biz ateşə məruz qalmışdıq. Düz saat birə kimi bizim hərbi hissəni, daha mən sənətər deyim, belə heç ermənilərə 500 nəfəri təksilah edilir. Və sonunda bu tərəf olanlar harada tərəf oldular? Tərəf olanlar demək biz tərəfdən. Bizdən 60 nəfər. Bəli, 60 nəfər. Sizdə bu 60 nəfərin siyasi var mı? İstintaqın qanunu belədir ki, bir eksimukasiya eləyəcəklər, onu çıxardacaqlar, bir də baxacaqlar. Buna şübhə yox. O da bir əlavə yaradı ki, o qardaş qırğınında şəhid olanı müsəlmana bir də bir dərd olsun. Əlavə bir dəfə də çıxardalar qəbirlərini. İndi niyə etmək lazımdır? Bir halda əgər doğrudan da o versiyanı bunlar irəli atsalar və atıblar, onda əlbəttə ki, gələk istintaq bunu eləsin. Mənim Mənistirin kampaniyasının xəbərçi proqramı, mənim bir sualım var. Necə bilirsiniz, sizin danışıqlara cavab olunmalıyız, Azərbaycanda nəhayət mülki sülhün bərqərar olunmasına, vətəndaşlarının başlamasına təminat verəcək ya yox? Bizim verəcək ya yox, belə deyə bilmənim. Ancaq mən bu istiqamətdə çalışırım. Ancaq vəziyyət burada çox mürəkkəb. Çox mürəkkəb. Mürəkkəb bu mənada ki, burada deyilən faktlar ki göstərilir, indi sabahlardır, onunla da tanış olacaq. Onlar olan yerdə burada bir sülhə gəlmək çox çətin. Ancaq nə tərk gəlməliyik? Məsələ, bayaqları mən orada soruşam, həmən o mehman haqqında. Bakıda bəzi adamlar mənə deyirlər ki, onu özləri provokasiya eləmək üçün, bu hadisəni yaratmaq üçün özləri ağ bayrağını göndəriblər, arxadan vurublar. İndi eşitdiniz ama burada məsələn, mən bunu təsadüfi sualı vermədim bunu. Mən eşitdiniz ki, bunlar deyirlər ki, 18 dənə güllə arası var üstündə, qardaşları da falanlar da şahitlər. Bu məsələləri indi araşdırmaq mən fikrində deyiləm, çünki burada deputat İstihan Qamizəz var. Sadəcə olaraq mən istəyirəm o yolları tapım ki, nə təhər indi burada sülh yaratmaq olar. Başa düşürsünüz. Çünki biz gələndə gördünüz bunların tankları yaxud da ki, silahları haradaydı. Kürdəmirdən o tərəfdə idilər. Bizi buraxmırdılar. Belə biz saxladıq başına, bildilər ki, biz gəlirik, buraxdılar. Gelib o tərəfə belə çıxmırdı. Və mən xoğuşlamışam ki, bunlar yandırsınlar və əməliyyətlərdir, amma ola ki, yandırmıyor. Mən xoğuşlamışam ki, yandırsınlar. Bu vəziyyət alalım. Teşekkür ederim.